بسم الله الرحمن الرحيم باريس الجنة. Fərz deməyimiz Quran-Kərimdə və hədisin ən yuxarı dərəcədəki inşənçilik türü boğan motivator hədislərdə kəskin və iniq buyurulğan işləri göstərir. Məsələn, namaz qoş, namazın içində səcdə qılış, rüku qılış, namaz üçün təmizlənəş, rozu tutuş, zakat verəş bu ibadətlərin hamısı fərz dəb adlandırılır. Amma də məlum ibadətlər içindəki fərz də sanalğan işlər şu ibadətinin jeni, yəni əsası türü ki hesablanıd. Məsələn, namazın içində rüku qılış bir fərz, səcdə qılış bir fərz. Təmizləndə üzümüznü yuyuş

mayli saham bo'lsin har qanday shaklda tashlanib qolgan bo'lsa bu ibodatni qayt qilish lozim bo'ladi pariz ishlarni inkor qilib qubul qilmay qilmasa bundaq odam İslam'dan chiqib ketadi ammo qubul qilib pariz ikanligini etirof qilib ammo hurunliqdan xoa qilmagan bo'lsa bundaq odam do'zax azobiga loyiq qattiq günahkar va pasiq odam bo'ladi ammo İslam'dan chiqib ketmaydi